Xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ötən gün paytaxtın Binəqədi rayonunda yerləşən Evrahom tikinti materialları bazarında yenidən yanğın baş verdi. Yanğın xüsusilə dik, boya, taxta, xırdavat materialları satılan mağazalara həyat edib. Akşam saat 22:51 radələrində başlayan yanğın Fövqəladə Hallar Nazirliyinin yanğında mühafizə xidmətinin texnika və canlı qüvvəsi tərəfindən 01:30 radələrində tam söndürülüb. Yanğın xüsusilə taxta, dik, boya, xırdavat materialları satılan mağazaları əhatə edib. Mağaza sahiblərinin verdiyi məlumatda 3-cü sırada yerləşən təxminən 10-a yaxın mağazanın yanaraq kül olduğu və malların böyük hissəsinin yararsız hala düşdüyü deyilir. Fövqəladə Hallar Nazirliyinin verdiyi rəsmi məlumata görə sahəsi təqribən 22.500 kvadrat metrə yaxın olan bazarın 3.300 kvadrat metr hissəsi yanıb. Dövlət Təhlükəsizliyi Xidmətinin rayon icra hakimiyyətlərində apardığı əməliyyatlar və rüşvətxorluq faktlarının aşkara çıxarması bəzi rayon başçılarında ciddi narahatlıq yaradıb. Görünən odur ki, uzun müddətdir ənənəvi qaydada fəaliyyət göstərən Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi Sayev də bərk narahatdır. Belə ki, Vidadi Sayev ictimai işə cəlb edilən şəxslərin kartlarının qaytarılması prosesinə başlayıb. Artıq Bərdə rayonu icra hakimiyyətinin başçısı Vidadi Sayevin göstərişi ilə ictimai işə cəlb edilən şəxslərin kartlarının qaytarılması prosesinə başlanıldığı bildirilib. İctimai işlərə cəlb edilən şəxslər Bərdə şəhər bələdiyyəsinə dəvət edilir və onlardan izahat da alınır. İzahatda isə sözü gedən şəxslər könüllü olaraq maaş kartlarının hər zaman özlərində olduğunu, heç vaxt icra başçısının seyfində saxlanılmadığını deyirlər. Bu, gülünc izahatın niyə alındığı və hansı qara gün üçün saxlanıldığı bəlli olmasa da, bu, Bərdə icra hakimiyyətinin ilk belə cəfəng əməliyyatı deyil. Bir müddət öncə İsmayıl rayon icra başçısının karantin rejimini pozduğuna görə prezident tərəfindən töhmət almasının ardınca Bərdə icra hakimiyyətinin onlayn konfransa tibbi maska ilə çıxması bir mənalı qarşılanmamışdı. Onlayn konferans zamanı tibbi maskadan istifadə tələb etməsi başçını gülüş hədəfinə çevirmişdi. Bərdə rayonu ilə bağlı daha bir məlumat isə orta məktəb müəllimlərinin maaşının kəsilməsidir. DİTİXAN-ın ciddi əməliyyatlarına baxmayaraq, Bərdə məktəblərində müəllimlərdən pul yığılması bu ayda davam edib. İddia olunur ki, müəllimlərə onsuz da işləmədikləri onlayn dərs keçmək imkanlarının da məhdud olduğu bildirilərək aldıqlarına şükr etmələri məsləhət görülüb. Daha bir maraqlı məqam isə Bərdə icra başçısının Yevlaxdakı evi ilə bağlıdır. İcra başçısı Yevlaxda yerləşən mülkünün qonşuluğundakı evləri də alaraq həyətinə qatıb və beləliklə villasının əzəmətinə əzəmət qatıb. Vidadi Sayevin alıb villasını daxil etdiyi ev isə sürücüsünə məxsusdur. Belə ki, Vidadi Sayev sürücüsünün evindən bir neçə dəfə baha qiymətə 50 minə kənarda ev alıb və onu sürücüsünə bağışlayıb. Əvəzində isə villasının arxasında yerləşən sözü gedən evi öz həyətinə birləşdirib. Yevlax Bərdə yolunun üstündə hazırda yerləşən balıq vətəgələrinin də İsayevə aid olduğu deyilir. Vaxtı ilə həmin ərazilərdə qaçqın və məcburi köçkünlər məskunlaşıb. Daha sonra dövlət proqramı əsasında onlara mənzillər inşa olunub və məcburi köçkünlər həmin mənzillərdə yerləşdirilib. Boşalan ərazilər isə Vidadi Sayev qohumlarının adına sənədləşdirərək orada balıq sənayesi qurub. Azərbaycanda hakimiyyətin müxalifətdə aktivistlərə və jurnalistlərə qarşı təqib və təzyiqləri artırması ilə əlaqədar olaraq Helsinq Komissiyasının nümayəndələr palatasında olan sədri Aysi Hastings və həmsədri senator Roger Wicker birgə bəyanət yaydı. Helsinq Komissiyasının nümayəndələr palatasından olan sədri Aysi Hastings və həmsədr senator Roger Wicker Azərbaycanda hakimiyyəti müxalifət aktivistlərə və jurnalistlərə qarşı təqib və təzyiqləri artması ilə əlaqədar olaraq birgə bəyanat yayıblar. Bəyanatda pandemiya dövründə sağlamlıqla bağlı tədbirlərin siyasi motivli repressiyalara haqq qazandırmamalı olduğu deyilir və Azərbaycan hökumətinin cərimələr, həbslər, təqiblər, işgəncələr vasitəsilə öz xalqının söz, fikir və
ifadə azadlığını məhdudlaşdırmaqda davam etməsi barədə məlumatlardan dərin narahatlıq keçirdikləri vurğulanır. Bəyanatda hakimiyyəti bu qlobal böhrandan Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri və başqa fəalların reportyorların ifadə azadlığını məhdudlaşdırmaq məqsədi ilə sui-istifadə hallarına son qoymağa çağırılır. Avropa İttifaqı Şərq tərəfdaşlığının vizasız rejimə malik olmayan ölkələri ilə danışıqlara yalnız müəyyən şərtlərə əməl olunacağı təqdirdə başlayacaqlarına dair xəbərdarlıq etdi. Avropa İttifaqı Şurasının Şərq tərəfdaşlığı siyasəti barədə dünən qəbul etdiyi qaydalarda bəzi tərəfdaş ölkələrin vətəndaşlarından sığınacaq alınması üçün Avropa İttifaqına müraciətlərin çox olması ilə bağlı narahatlıq ifadə edilib. Şərq tərəfdaşlığının 6 ölkəsindən 3-ünün Gürcüstan, Moldova və Ukraynanın vətəndaşları Avropa İttifaqına qısa müddətli səfərlər üçün vizasız rejimdən istifadə edirlər. Azərbaycan, Belarus və Ermənistan vətəndaşları üçün viza zəruridir. Şura viza rejiminin liberallaşdırılması ilə bağlı mövcud fəaliyyət planının uğurla həyata keçirilməsi üçün nəzarət göstəricilərinin viza rejiminin sadələşdirilməsi və readmissiya barədə sazişlərin davamlı şəkildə yerinə yetirilməsinin vacibliyini vurğulayıb. Şura bəzi tərəfdaş ölkələrin vətəndaşlarının əsassız sığınacaq müraciətlərinin çox olması Avropa İttifaqına üzv ölkələrindən narahatlıq doğurduğunu da xatırlatdı. Qeyd edək ki, Şərq tərəfdaşlığı proqramı Avropa İttifaqı tərəfindən 2009-cu ildə başladılıb. Onun əsas məqsədi 6 ölkə Azərbaycan, Belarus, Ermənistan, Gürcüstan, Moldova və Ukrayna ilə regional əməkdaşlığın inkişaf etdirilməsidir. Davam edirik. Bakıda ictimai nəqliyyatda qoruyucu maskalardan istifadə etməyən şəxslər 100 manatdan 200 manata dək cərimə ediləcək. Nəsimi rayon polis idarəsinin İctimai Təhlükəsizlik Şöbəsinin rəisi Elçin İskəndərovun verdiyi məlumatda ictimai nəqliyyatda qoruyucu maskalardan istifadə etməyən şəxslərin cərimə ediləcəyi bildirilir. Vətəndaşları qoruyucu maskalardan istifadə etməyə çağıran Elçin İskəndərov, əks halda ictimai nəqliyyatda qoruyucu maskalardan istifadə etməyən vətəndaşlar barəsində inzibati xətalar məcəlləsinə müvafiq olaraq inzibati cərimə və inzibati həbs məsuliyyət tədbirləri görüləcəyini deyib. İnzibati cərimə tətbiq edilmiş vətəndaşlar təkrar qaydaları pozduğu halda inzibati həbs tətbiq olunacaq. Cərimələrin miqdarı isə fiziki şəxslər üçün 100 manatdan 200 manata dək təşkil edəcək. Bugündən etibarən ali təhsil müəssisələrinə qəbul olmaq üçün abituriyentlərin sənəd qəbuluna başlanıldı. Bugündən ali məktəblərə sənəd qəbuluna start verilir. Dövlət İmtahan Mərkəzindən verilən məlumatda ali təhsil müəssisələrinə müraciət edən abituriyentlərin sənəd qəbulunun 12 may 5 iyun tarixlərində onlayn şəkildə aparılacağı bildirildi. İmtahanların isə 20 iyul tarixindən sonra bir dəfə keçirilməsi nəzərdə tutulur. Əvvəlki illərdə olduğu kimi, müsabiqə, buraxılış və qəbul imtahanlarında toplanılan ballar əsasında 700 ballıq şqal əsasında aparılacaq. 1-ci, 4-cü ixtisas qruplarının hər hansı biri üzrə imtahanda iştirak etmiş abituriyentlər eyni zamanda qabiliyyət imtahanında müvəffəqiyyət qazanmaq şərti ilə 5-ci ixtisas qrupu üzrə də müsabiqədə iştirak edə biləcəklər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.